Salam əziz uşaqlar, mən bugün sizə 5-ci sinif riyaziyyat kitabından məxrəcləri bərabər olan kəsirlərin toplanması mövzusunu izah edəcəm. Bu mövzunun izahında biz qeyd edək ki, kəsirlər üzərində də natural ədədlər üzərində olduğu kimi toplama, çıxma, vurma və bölmə əməllərini asanlıqla yerinə yetirmək olar. Bu mövzunun mahiyyətini izah edərkən iki üsuldan istifadə edəcəm ki, çox asan və rahat başa düşəsiniz. Birinci üsul düzbucaqlı modeli üzərindədir. Gəlin onu qeyd edək. Düzbucaqlı modeli üzərində izah edərkən bir düzbucaqlı model çəkirəm. Bu modeli 3 bərabər hissəyə bölək. 3 bərabər hissəyə böldükdən sonra bunun hər biri 3-dən 1 hissə sayılır. Yəni 3-də 1 3-də 1, 3-də 1. Və biz qeyd edək ki, bu 3 bərabər hissəyə bölünmüş modeldən bir hissəsi qara rənglə, bir hissəsi göy rənglə rənglənir. Və modeldə ümumi neçə hissə rəngləndiyini soruşur. Bunu misal üzərində yazarkən belə qeyd edək. Qara rənglə rənglənmiş hissə, yəni 3-də 1. Üzərinə gəlirik, göy rənglə rənglənmiş hissə 3-dən 1 hissəsi bərabər olacaq. Bu məxrəcləri bərabər olan kəsirləri toplayarkən kiçik və sadə bir qayda var ki, bu da hər kəsin yadda saxlayacağı bir qaydadır. Qayda belədir ki, məxrəcləri bərabər olan kəsirləri toplayarkən məxrəc olduğu kimi qalır. Sürətləri toplayıb, sürətdə yazırıb. Yəni, məxrəc olduğu kimi qalır 3, 1 üstə gəlsin 1 edəcək 2, bu da sürətdə yazılır. Digər tərəfdən isə həmin bu misalı ədəd oxu üzərində göstərim. Ədəd oxu üzərində göstərərkən belə qeyd edək. Bir ədəd oxu çəkirik. Bu ədəd oxu üzərində vahid bir parça ayırırıq. Bu vahid parçanı 3 bərabər hissəyə bölürük. 3 bərabər hissəyə böldükdən sonra bu vahid parça üzərində ayırdığımız hissələrdən birini qırmızı, birini isə sarı rənglə ayırırıq. Sarı rənglə ayırırıq. Yəni, 3-də 1, 3-də 1. Və bu vahid parça üzərində neçə hissə ayırdığımızı bizdən soruşur. Yenə misal üzərində yazaq. Misal üzərində yazarkən qırmızı rənglə ayırdığımız hissə 3-də 1. Üstə gəlsin, sarı rənglə ayırdığımız hissə 3-də 1 bərabər olur. Kəsirin məxrəci olduğu kimi qalır 3. Kəsirin sürətlərini toplayıb, sürətdə yazırıb. Yəni, 1 üstə gəlsin 1, edəcək 2. İndi isə gəlin dərslikdə olan misalların izahına keçək. Misal 1-ə baxaq. Misal 1-də nə deyilir? Ədəd oxu üzərində modelləşdirilmiş misalı yazın. Ədəd oxu çəkilib və bu ədəd oxu üzərində vahid bir parça ayrılıb və bu vahid parça 9 bərabər hissəyə bölünüb. 9 bərabər hissəyə bölündükdən sonra göstərilib ki, 9-dan 2 hissəsi sarı rənglə, 9-dan 5 hissəsi isə qırmızı rənglə ayrılıb və ümumi ayrılışdan alınan nəticəni də verib ki, 9-da 7-dir. Və bu modelləşdirilmiş misalı yazaq. Sarı rənglə ayrılmış hissəni və qırmızı rənglə ayrılmış hissənin birlikdə cəmini tapaq. 9-da 2, üstə gəlsin 9-da 5, bərabər olacaq. Məxrəc olduğu kimi qalır 9 və sürətlər toplanır, sürətdə yazılır. 2 üstə gəl 5, edəcək 7. Modelləşdirilmiş misal bu şəkildə yazılır. İndi isə misal 2-nin izahını verim. Misal 2-də belə deyilir ki, rəngli hissələrə uyğun kəsirləri yazın və cəmin tapın. Rəngli hissələrə uyğun kəsirləri yazın deyərkən bizə model verir. Yəni, düzbucaqlı modeldir. Düzbucaqlı modeli 6 bərabər hissəyə ayırıb. Və bilirik ki,
Bu düzbucaq olma dilin hər bir hissəsi 6'da 1 deməkdir. Bu 6'da 1 deməkdir deyərkən, yəni yenə qeyd edirəm, 6 hissəyə bölünür və bir-bir ayrıldıqda 6'dan 1 hissə, 6'dan 1 hissə, 6'dan 1 hissə deyirik. Və biz burada qeyd edək ki, bu 6 hissəyə bölünmüş xanalardan ikisi çəhrayı, üçü isə göy rənglə rənglənmişdir. Və biz buna uyğun kəsirləri yazıb, cəmin tapacaq. Çəhrayı rənglə rənglənmiş hissənin cəmini tapaq, yəni kəsirlərə görə 6'da 1, üstə gəlsinin 6'da 1. Bərabər olacaq 6'da 2-yə. İndi isə göy rənglə rənglənmiş hissələrə uyğun kəsirləri yazaq. 6'da 1, üstə gəlsin 6'da 1, üstə gəlsin 6'da 1. Bərabər olacaq. Kəsrin məxrəci olduğu kimi qalır. Sürətlər toplanıb, sürətdə yazılır. 1 üstə gəlsin 1, 2, 2 üstə gəlsin 1, 3. Və yekunda isə bu aldığımız cavabların, yəni nəticələrin ümumi cəmini tapaq. Yəni 6'da 2 üstə gəlsin, 6'da 3 bərabər olacaq 6'da 5. Deməli, 6 hissəyə bölünmüş modelin 5 hissəsi rənglənmişdir. Yəni 6'da 5 hissəsi rənglənmişdir. İndi isə bunun ikincisini izahını verək. İkincisində isə düzbucaqlı model 9 bərabər hissəyə bölünür. Bərabər hissəyə bölünüşdə dedik, hər biri 9'da 1, 9'da 1, 9'da 1, 9'da 1. Dokuzda bir deməkdir və bu hissələrdən 3-ünü çəhrayı, 4-ünü isə göy rənglər rənglənmişdir və bunlara uyğun kəsirlər yazıb cəmlərini tapaq. İlk öncə çəhrayı və göy dedik. Çəhrayların kəsirlərini yazaq. Yəni 9'da 1 üstə gəlsin 9'da 1 üstə gəlsin 9'da 1. Məxrəc olduğu kimi qalır. Sürət isə 3'ə bərabərdir. Göy rənglə rənglənmiş hissəni tapaq. Qiymət 9'da 4'ə bərabərdir. Yekunda isə 9'da 3 və 9'da 4 kəsirlərini cəmləyək. Deməli, 9 hissəyə bölünmüş düzbucaqlı modeldən 9'da 7 hissəsi rənglənmişdir. Üçüncüsündə isə düzbucaqlı model 4 bərabər hissəyə bölünür. Düzbucaqlı modeli çəkək. 4 bərabər hissəyə bölünür və bunun hər biri 4'də 1 deməkdir. Və bizdə qeyd olunub ki, bu hissələrdən 3 dənəsi çəhrayı, 1 dənəsi göy rənglənir. 3-ü çəhrayı, 1 dənəsi göy rənglənir. Və bunun uyğun kəsri yazaq, çəhrayı uyğun. 4'də 1 üstə yansın, 4'də 1 üstə yansın, 4'də 1. Bərabər olacaq 4'də 3'ə. Və göy rənglənmiş hissə 1'dən olduğuna görə 4'də 1 deməkdir. 4'də 3 üzərinə gəlirik 4'də 1'i. Yenə qeyd edirəm, bu çəhrayı rənglənmiş hissənin ümumi nəticəsidir. 4'də 3 üstə yansın 4'də 1 bərabər olacaq 4'də 3 üstə yansın 4'də. Biz buradan görürük ki, alınmış kəsrin sürət və məxrəci bir-birinə bərabərdir.
Biz bilirik ki, kəsrin sürəti və məxrəci bir-birinə bərabər olarsa, kəsrin qiyməti vahidə bərabərdir. İndi isə keçək misal 3-də nə deyilir? Misal 3-də deyilir ki, cəmi tapın. 1-ci və 4-cü misalları ədəd oxu üzərində modelləşdirin. Misal növrə 3. 1-ci hissəsi bizə verilib 7-də 5 kəsri ilə 7-də 1 kəsrinin cəmi. Bunu göstərərkən qeyd edək, kəsr məxrəci olduğu kimi qalır. Kəsrin sürətli toplanın sürətdə yazdığı 5 üstə gəl 1 edəcək 6. Və bizə deyir ki, 1-ci və 4-cü misalları ədəd oxu üzərində göstərək. 1-ci misalı ədəd oxu üzərində göstərərkən ədəd oxu çəkdiyinə vahid parça ayırırıq. Vahid parçanı 7 bərabər hissəyə bölürük. 7 bərabər hissəyə böldükdən sonra bunun beş hissəsini bir ayırırıq və bir hissəsini bir ayırırıq. Ümumi nəticəni misal üzərində göstərək. 7-də 5 üstə, yəni 7-də 1 edəcək. Məhrəc olduğu kimi qalır. 5 üstə 1, 6. Deməli, 7 bərabər hissəyə bölünmüş vahid parçanın ümumi ayrılmış hissəsi 7-də 6-ya bərabərdir. İkincisini isə göstərir ki, 9-da 2 kəsri ilə 9-da 3 kəsrinin cəmini tapın. Kəsrin qiyməti 9, 2 üstə yansın 3, 5, 9-da 5-ə bərabərdir. Üçüncüsündə isə göstərir ki, 8-də 3 kəsri ilə 8-də 2 kəsrinin cəmi. Cavab 8-də 5-ə bərabərdir. Dördüncüsündə isə göstərir ki, 5-də 3 kəsri ilə 5-də 2 kəsrinin cəmi. 5-də 3, istəyənsin 5-də 2. Məxrəc olduğu kimi qalır. Kəsrin sürətlərini toplayıb sürətdə yazırıq. 3 üstə gəl 2, 5. Yazılır burada. Görürük ki, kəsrin sürətlə məxrəci bir-birinə bərabərdir. Kəsrin deməli qiyməti vahidə bərabərdir. 1-ci və 4-cü dediyinə görə bunu da ədəd oxu üzərində göstərdik. Ədəd oxu üzərində vahid bir parça ayıraq. Vahid parçanı 5 bərabər hissəyə bölək. 5 bərabər hissəyə böldükdən sonra 3 hissəsini 1, 2 hissəsini 1 ayırırıq. 5-də 3, da 5-də 2 hissəsi. Buna uyğun misal yazaq. 5-də 3, üstə gəlsin 5-də 2 bərabər olacaq. 5-də 5-ə. O da bərabərdir vahidə, yəni 1-ə. Və buradan görürük ki, ədəd oxu üzərində ayrılmış vahid parçanın özünə bərabər alır. Yəni, bütün hissəsi götürülmüşdür. Nömrə 3 misalının 5-cisində sonuncusunda izah edək. Sonuncusunda isə belə deyilir ki, 5-cisində 13-də 5 kəsri üstə gəlsin, 13-də 4 kəsri üstə gəlsin, 13-də 4 kəsri bərabər olur. Məxrəc olduğu kimi qalır 13, 5 üstə gəlsin 4, 9, 9-un üstündə 4, 13. Kəsrin sürət və məxrəci bərabər olduğuna görə kəsrin qiyməti vahidə bərabərdir. İndi isə məsələ 4-ün izahına keçək. Məsələ 4-də nə deyilir? Bir tortun xəmrinə 5-də 1 stəkan, kreminə 5-də 3 stəkan, üzərini bəzəmək üçün isə 5-də 2 stəkan şəkər tozu işlədildi. Torta işlədilən şəkər tozu 1 stəkandan çoxdur, yoxsa az?
Gəlin biz bu məsələdə ilk öncə qeyd edək ki, torta nə qədər şəkər tozu istifadə edilib və sonra isə onun bir stəkandan çox və yaxud az olduğunu asanlıqla müqayisə edə biləcəyik. Deyir tortun xəmrinə 1/5 stəkan, kreminə 1/3 stəkan və üzərini bəzəmək üçün isə 1/2 stəkan şəkər tozu istifadə edilir. Və bunların hər birini cəmləyək. Alınan nəticəyə baxaq, kəsim məxrəc budur, qalır. 1 stəkanəsində 3, 4, 4-üncüsündə 2, 6. Və biz buradan görürük ki, kəsrin sürəti məxrəcindən böyükdür. Və bu düzgün olmayan kəsirdir. Belə olduğu halda, biz bu kəsiri qarışıq ədədə çevirsək, daha məqsədə uyğun olar. 5/6 kəsrini qarışıq ədədə çevirərkən alınacaq 1/5-ə. Və biz burada istifadə olunmuş şəkər tozunu bilirik ki, 1/5-dir. Bu da 1 ilə müqayisə olduqda asanlıqla görülür ki, istifadə olunmuş şəkər tozu 1 stəkandan çoxdur. Misal 5-ə baxan, misal 5-də deyilir ki, eynin hansı qiymətində bərabərlik doğru olar? Eynin hansı qiymətində bərabərlik doğru olar? Birincidə verilib 7-də 4, üstə gəlinsin 7-də en, bərabər olur 7-də 6-ya. Biz bu misalı da enin qiymətini tapmaq üçün ilk öncə bərabərliyin sol tərəfinə diqqət yetirək. Burada cəm verilir və biz bu cəmi, kəsirləri cəmləsək daha yaxşı olar. Yəni 7-də cəmiyyəndə olduğu kimi qalır 7, 4-ün üstünə en gəlir. Bu da surətdə yazılı 4 üstə gəldi. En bərabərdir 7-də 6-ya. Uşaqlar, biz buradan görürük ki, bərabərliyin sağ və sol tərəfi eyni olmalıdır. Sağ və sol tərəfi eyni olmaq üçün kəsin surətindəki 4 plus en bərabər olmalıdır 6-ya. Və bunu ayrıca yazırıq belə 4 plus en bərabərdir 6. Tənlik olur. Bu tənlikdə məhsul tapmaqdan ötürü məhsullar bərabərliyin bir tərəfinə, məlumlar isə digər tərəfinə keçir. 6 çıxılsın 4, bərabər olur. Onda en də 2-yə bərabər olur. Və buradan biz görürük ki, en bərabərdir 2 qiymətində bərabərlik doğru olar. Bunu da alınmış qiyməti də yerinə yazsaq ayrıca burada göstərə bilərik ki, 7-də 4, üstə gəlsin 7-də 2, bərabər olur 7-də 6-ya. Yəni, tapdığımız en bərabərdir 2 qiyməti doğrudur. İkincisinə baxaq. İkincisində isə deyilir ki, 5-də en üstə gəlsin. 5-də 3 bərabər olacaq. 5-də 4-də. Yenə həmin iki qayda ilə bərabərliyin sol tərəfinə nəzər yetirək, n plus 3 bərabər olacaq 5-də 4-də. N plus 3 bərabər olmalıdır 4-də. N də bərabər olmalıdır 1-ə. Deməli, n bərabərdir 1 qiymətində. Bu bərabərlik doğrudur. Üçüncüsünə baxaq. Üçüncüsündə deyilir ki, 11-də n plus 11-də 5 bərabər olur 11-də 9-a. Yenə həmin iki qayda. 11-də n plus 5 bərabər olmalıdır 11-də 9-a. N plus 5 bərabər olur 9. N də bərabər olur 4. Deməli, n bərabərdir 4 qiymətində bu ifadə doğrudur. İndi isə məsələ 6-ya keçək. Məsələ 6-ya nəzər yetirək. Məsələ 6-da deyilir ki, 5A sinif şagirdlərinin 7-də 3 hissəsi layihə işini yalnız kompüterdə, 7-də 2 hissəsi isə əllə yazdı.
Qalan şagirdlər layihə işini həm kompüterdə, həm də əllə yazdılar. Layihə işini yalnız kompüterdə və yalnız əl yazısı şəklində yerinə yetirənlərin sayı birlikdə 20 nəfərdir. Hər iki vasitədən istifadə edənlərin sayı neçə nəfərdir? Uşaqlar, biz bu misalı izah edərkən ən yaxşı üsul, belə deyək də, Ehlers-Venn diaqramıdır. Bunu Ehlers-Venn diaqramı ilə izah edək. İlk öncə Ehlers-Venn diaqramı çəkək. Və olsun bu diaqramda bu tərəfdə kompüter ilə yazanların, bu tərəfdə isə əl yazısı ilə hazırlayanlar olsun. Və bizə deyilir ki, 7-də 3 hissəsi kompüterlə, 7-də 2 hissəsi isə əl yazısı ilə işlədi layihəni. Biz isə tapaq, kompüter və əl yazısı, yəni birlikdə neçə hissəsi işlədi uşaqların. Bunu tapmaqdan ötürü ilk öncə 7-də 3 ilə, yəni kompüter və əl yazısı ilə işləyənlərin cəmini tapaq. Edəcək 7-də 5. Bu alınmış 7-də 5 hissəni tam hissədən, yəni sinifdəki olan ümumi şagirdlərin sayından çıxmalıyıq. Biz bunu belə deyək də, 1 çıxılsın 7-də 5 şəklində yazırıq. Bu vahidi, biz deyirik, kəsən sürət və məxrəci bir-birinə bərabər olduqda. Ona görə bu vahidi biz 7-də 7 şəklində yazırıq. 7-də 5 bərabər olur 7-də 2-yə. Deməli, həm kompüter, həm də əl yazısı ilə birlikdə işləyənlər sinifdəki uşaqların 7-də 2 hissəsini təşkil edir. Və biz buradan, bizə burada deyilir ki, kompüterdə və əl yazısında işləyən şagirdlərin birlikdə sayı 20 nəfərdir. Yəni, biz tapmışdıq 7-də 5, 20 nəfərdir. Və biz burada 7-də 5 hissəsi 20 olan ədədin tapılması məsələsinə baxırıq. Bu zaman biz qeyd edək, 20 bölünsün 7-də 5, bərabər olur 20 vurulsun 5-də 7, 28. Deməli, ümumi sinifdə 28 uşaq var. Və bizdən soruşur ki, həm kompüter, həm də əl yazısını birlikdə işləyən uşaqlar neçə nəfərdir? Ona görə də 28 vurulsun. 7-də 2 hissə bərabər olur. 4 vurulsun 2, edəcək 8. Deməli, sinifdəki uşaqların 8-i verilən layihəni həm kompüter, həm də əl yazısı şəklində işləyib təqdim etmişdilər. Bu mövzu haqqında tapşırıqlar bu qədər. Əlavə iradlarınız varsa və yaxud təklifləriniz varsa rəy bölməsində yaza bilərsiniz və biz də onu sizin təkliflərinizi dəyərləndirə bilərik. Sağ olun, salamat qalın.